Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləcilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsinin gözəl bir ərazisində yerləşən, yeni təmirdan çıxmış 4 otaqlı həyət evimizi təqdim edirik. Hörmətli izləyicilər, evimizin xarici görünüşüdür. Evimiz 5 daş kürsüdən manalet beton üzərində tikilibdir, tam olaraq cüt daşdır. Dərin izləyicilər, ev ümumi 2 sot torpaqda tikilib. Gördüyünüz kimi həyəti ağlay daşlar üzrəndədir tam olaraq yaşayış massividir. Gördüyünüz kimi burada həyətinin yan tərəfində ərabə besetqa üçün yer nəzərdə tutulub. Evin dörd bir tərəfinə rahat şəkildə keçmək mümkündür. Bu evin ərabə arxa tərəfidir. Geniş həyəti var. Sənədi qaydasındadır. Sənədləri kupçdadır. Hörmətli izləyicilərimiz, videomuzu sona qədər izləməyi xahiş edirik. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. Evin qiyməti ilə bağlı evlərin təqribən sizə nəzərinizə çatdıracağıq. Gördüyünüz kimi həyətində dekorativ ağacları var. Bu isə evin digər yan tərəfidir. Geniş həyəti var. Yenə də nəzərinizə çatdırırıq ki, ətrafı tam olaraq yaşayış məscədidir. Hörmətli izləcilər, biz indi keçiriyəvin daxili ilə tanış olaq. Buyuruq bizliyə bilərsiniz. Dərizəcilərimiz gördüyünüz kimi pləkanı ağlay daşına üzəndilib. İkinci mərtəbəyə çıxan pləkanlıdır. Hər bir otağa günəş şüası tam rahatlıqla düşür. Dəhlizin girişindən solda geniş və işıqlı qonaq otağımızdır. Divarda TV standı yerində tutulub. Mərtəbələr arası manolayt betondur. Tam olaraq tut daşla tikilib. Qonaq otağımızın tavanıdır bu. Burda isə mətbəximizdir. Geniş belə bir mətbəxi var. Hər bir otağa günəş şüası tam rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. 1-ci mərtəbədə yerləşən hamam otağımızdır. Hamam otağı isti polla yığılıb. Piləkanın altında kladovkaçısıdır. Kombi aparatoru burada yerləşdirilir. İndi isə çıxıqı bax. 2-ci mərtəbəyə İkinci mərtəbədə yerləşən hamam otağımızdır. İkinci mərtəbədə 3 yataq otağı, 1 hamam otağı yerdəyi. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi bu ikinci mərtəbədə yerləşən bir yataq otağımızdır. Evim yerləşdiyi ərazi Qurtuluş 93 yaşayış kompleksinin arxasındadır. Bu isə ikinci bir yataq otağımızdır. Yataq otağından balkona çıxışdır. Evin qiyməti 76500 manata deyilir. Real alıcıya qiymətdə endirim olacaq. Bu हिसाबı Üçüncü bir yataq otağımızdır. Gördüyünüz kimi hər bir otağa günəş şüası rahatlıqla düşür, heç bir maneə otaqların qarşısını kəsmir. Videomuzu sona qədər izləməyə xahiş edirik. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolarımızı görə biləsiniz. Telefon nömrəmizi xatırladırıq: 070 560 48 40. Bəhram Əmlak Əhliyyətli. İzlədiyiniz üçün təşəkkür edirik.